Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu şəxslərin təqaüdü azaldılacaq, bəziləri peşə məktəblərinə təqaüd qazanmaq üçün gəlməyə çalışır. Ona görə də təqaüdün miqdarının azaldılmasını düşünürük. Mətbuat az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev parlamentdə Azərbaycan Respublikasının 2024-cü il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsində səsləndirilən suallara cavabında deyib. Nazir bildirib ki, məşğulluq bazarlarına aktivlik üçün gəlinməsi yaxşı olardı. Dövlət Peşə Hazırlıqları Mərkəzləri üzrə monitoring nəticələri 75% ətrafındadır.